Hasan Bala, hoş gelmişsin. Sağ ol. Ne atarsan? Yaşlısın. Sağ ol, sağ ol. Orkun Bala. Olmayın. Çömeyle görək, Hasan Bala çoxdandır bir Erbala məktəbinin dadından, duzundan bir şey qalıbdır mı? Ya Allah'ın adı. Neçə aylardır, yəni bunlar Allah həmişə toyda şənlikdə eləsinlər. Yəni toyda olduqları üçün, yəni burada bir çağırıqda, indi toyda toy çalışı var, amma burada vapur çalışı var. Sağ olasın. Sağ olun, Allah sağ olun. Öpürəm. Orxan, sağ ol. Sağ olun, sağ olun. Sağ ol, sağ ol. Məhəmməd Bala, xoş gəldin sən də. Məhəmməd Bala da bizim yeni tələbəmizdir. Can sağlığı. Sağ olun, xoş gəldin. Sağ ol, hoş gəlmişsən. Sağ ol. Sağ ol, mən. Həsən, inşallah yavaş-yavaş tədricən hər şey öz qaydasına çatacaqdır. Elləriniz müəllimi yaşayış yeri Gəncə şəhəri, iş yerimizdən yolçular, Mədəniyyət Sarayının qapısı xalqın ballarının üzünə çıxdı. Biz hazırıq qəbul eləyək, nəyi biliriksə tələbələrlə də paylaşaq. Öpürəm sizi, bir dənə qəşək gözəl bir laqadadınmada. Qoyara Orxan, qoyara, qoyara. Ala göt görürüm. Ya Allah, ya Allah. Thank you.
Qanat bala nə deyirsən? Qəşəng sözəm. Hə görsən bax Şəmsirin gözəl balaları. Can sağlığı. Elə bala məktəbinin bax gözəl balalarıdır. Öpürəm sizi. Sağ olun. Allah.